İstəyirsən uşaq imamı sevsin, gerek ata anaya məhəbbəti aşılasın uşağa. Ana məhəbbəti ilə imam məhəbbətinə tərəf gedir uşaq. Qadın kişidən məhəbbət istəyir. Kişi qadından itaət istəyir. Bu psixoloji məqamdır. Allah da fərqli yaradıb. Uşaq harda öyrənsin ki, imam mehribandır? Ana kimi, öz anasının statusundan. Uşaq hardan bilsin ki, imam ata kimidir? Atasının statusundan bu məlum olsun. Bunu ailədə təcrübə eləməlidir. Çətin göstərişlərin hamısını ata verməlidir uşağa. Anada bu yandan kömək eləməlidir. Deməlidir, aton deyib. Uşağa ağır gələn hökmləri ata deməlidir. Ana yox. Ata deməlidir, anada yardım eləməlidir ki, ata deyib. Ata deyibsə eləmək lazımdır. Ata ailənin hüquqi rəhbər olmalıdır, ana mənəvi rəhbər olmalıdır. Belə ailədə vilayətə tabi olan övlad yetişə bilər. Ailə bu şəkildə övlad istehsal edir. Və qərb cəmiyyətlərinin də ən böyük problemi bundadır ki, ailə düzəni sarsılıb orada. Ata avtoriteti yoxdur ailələrdə. Ona görə rahat şəkildə o cəmiyyətlərdə peyğəmbəri və müqəddəsləri təhqir eləmək olur. O cəmiyyətlərdə peyğəmbəri məsxərə eləmək olur, ələ salmaq olur. Əvvəl isə peyğəmbərdən başladılar, sonra bütün müqəddəsləri niyə? Kökü ailədə atanın avtoritetinin olmamasıdır. Ona görə müqəddəs şəxsi tanımaq istəmir o cəmiyyət. Kişi ilə qadını eyniləşdirib bəşəriyyətə elə böyük xəyanət ediblər ki, onu müalicə eləmək üçün illər lazım olacaq. Kişini bilirsiniz nə təqdim ediblər? O mədəniyyətdə qadın hüququ deyə-deyə kişi bir əzazil canavardır, onu gərək qanunlarla cilovlayaq. Kişi evdə zəlil olub, övlad küçədə tərbiyə alır. Bəzilər deyə bilər, buna bax, azad cəmiyyəti tənqid edir. Mən hesab eləmirəm ki, qərb cəmiyyəti azaddır. Buna dəlil sübutum var ki, ayrı söhbətin mövzusudur. Və eyni zamanda müsəlman cəmiyyətləri də azad deyil. Çünki yenə deyirəm, bu tərbiyəyə nə müsəlman cəmiyyətlərində əməl olunub ki, cəmiyyət azad olsun. İtaət eləyə bilsin ağla və vilayətə, nə də ki, qərb cəmiyyətlərində dini tərbiyə olmamağın nəticəsidir. Qadınla kişini eyniləşdirmək xəyanətdir. Mən söhbəti yavaş-yavaş yekunlaşdırıram. Şəxsiyyət baxımından kişi ilə qadın eyni ola bilər, amma status baxımından fərqli olmalıdır. Kim ki, o gənclər ki, vilayətə tabi olmur, vilayətə təslim olmur, ged onların ailələrini araşdır. Birinci xüsusiyyət birisi nədir? Ana evlərində hakimdir. Vay o gündən ana əmr eləyir evdə, ata onun itaətindədir. İnanın, uşağı ən böyük bədbəxt eləyən xüsusiyyət budur. Ana sultan oldusa evdə, şah oldusa, ata möhtərəm olmadısa. O adamlar ki, peyğəmbərdən, məsum imamlardan uzaqdır, o insanlardır ki, ailə daxili münasibətləri düz deyil. İstəyirsən bir xalqı, bir milləti, bir ümməti peyğəmbərdən, imamdan, müqəddəs şəxslərdən uzaqlaşdırasan, ailədən başlamalısan, birbaşa ailə ilə əlaqəsi var. Mən eşitmişəm ki, qərbdən müsəlman ölkələrinin bəzində belə bir təcrübə tədbiq olunur. Evlərdə nömrə var, polisin nömrəsidir. Məsələn, 102 nömrə filan ki, bizdə var. Orada da uşaqlar üçün bir ayrıca xət var. Oradan zəng gəlir ki, ay polis gəl, atam mənə dedi ki, filan kinoya baxma, get yat. Atam mənə filan şeyiz dedi. Gəlirlər, məhkəmə olur, sonra aydınlaşdıraq görək ki, məsələn, telefon xəttidir bu. Ki, ata doğrudan da uşağın haqqını tapdalıb ya yox. Mən demirəm uşağa qarşı zorakılıq olsun. Mən heç oxşamıram axı zorakılıq təbliğ eləyən adama. Kim deyə bilər ki, mən belə bir adamam? Yox, zorakılıq olmasın, amma sən bir şeyi göyə düzəltmək istəyirsən, kökündən təməlini sarsıdırsan, kişini evdə zəll edirsən, uşaq istədiyi vaxt zəng eləsin polisə ki, mən eşitmişdim ki, Fransada şikayət eləmişdi uşaq ki, anam mənə çox nəvaziş eləyir, dedilər, sən şəxsiyyətini alçaldırsan uşağın, ona nəvaziş eləyirsən, o böyük şəxsiyyətdir. Nə, məsələn, filan yaşa qədər uşağa deməm, ümumiyyətlə, cinsin nədir, kişisən, qadınsan, özü seçər sonra, nə olar? Bunlar hamısı nəyədən sonra mümkün ola bilir? Atanın avtoriteti ailədə sarsılır, atanın nüfuzu sarsılır və o zaman belə vəziyyət gəlir, yaranır. Və axırıncı mövzu budur ki, gərək kişinin qeyrəti olsun. Qeyrət mövzusu da çox önəmlidir. Ailədə kişinin xanıma sahib çıxmasının bir əlaməti də budur ki, kişidə qeyrət olsun.
Uşaq görsün ki, ata deyir, ana, ki sən filan yerə getmə, icazə vermirəm. Əslində, qadının da bundan xoşu gəlir. Qadınların da bundan xoşu gəlir ki, qeyrət kişinin qadına sahib olması bir sözlə mənada mal kimi, əşya kimi yox, mənəvi baxımdan rəhbərliyinin əlamətidir. Düzdür, bəziləri ifrata gedir bu məsələdə. Zülm eləyir qadına, onu qeyrət adı ilə qısqanclıq eləyir və əslində qeyrətsizliyi nəticəsi olur. İfrat qeyrət göstərmək. Amma yox, yerində olarsa qeyrət, o zaman qadının da ondan xoşu gəlir. Qadın bir sözlə kişi istəyir. Elə kişi istəyir ki, onu biraz qısqansın və bir qədər də bir xeyli də qeyrəti olsun. Avropaya, Rusiyaya gedir bəzi kişilər, orada deyir, qadınlar gilirlənir ki, bizim kişilərdə bu xüsusiyyət itib, bizim sizə hörmətimiz ona görə çoxdur ki, siz qısqanırsınız, sizin yanınızda yol gedəndə hiss edir ki, kişinin yanında yol gedirik. Və araşdırırlar ki, məsələn, qadınların işidə qoşulmasının səbəblərindən biri də budur ki, o qədər zorakı adamlara Avropalı qadın gedir, niyə qoşulur? Deyir, çünki kişilərdə kişilik qalmayıb, qadın baş üzərində kişi görmək istəyir ki, onun qeyrətini çəksin, qeyrət olub məsxərə obyekti. Qeyrətli adam qeyrət ümumiyyətlə nədir deyirlər. İndi bizdə də var ya, bəzi yazarlarda qeyrət nədir? Keçmişin qalığıdır. İnsan da azadlı yaşayır, kimdən istəyir, münasibət qurur filan. Belə bir cəmiyyətdə bütün təməl zədələnir, sarsılır və o insan mənəvi, o cəmiyyətdə insanlar mənəvi dəyərləri və başlıca dəyər olan vilayəti qəbul eləməyə qabiliyyəti əldən verirlər. Ana icazə verməməlidir. Atanın qüruru sınsın. Ata icazə verməməlidir, ananın qəlbi sınsın. Bu qızıl qaydadır. Kim buna əməl eləsə, hər şey düzələcək. Ata ananın bir-biri ilə davranışında fərq olmalıdır. Eyni davranmamalıdırlar. Ata ilə ana bir-biri ilə eyni rəftar eləsələr, uşaq xarab oldu. Eyni yox, fərqli davranmalıdırlar. Uşaq hiss eləsə, Allah eləməsin. Uşaq hiss eləsə ki, atası anasından çəkinir, vay uşağın alına. Uşaq hiss eləsə ki, ata anadan çəkinir nə qədərsə, onun ruhiyyəsinə elə təsir qoyur ki, gəl onu sonra islah elə. Ata anaya mehriban olsun, amma ananın qorxusundan yox. Kişi qorxur arvaddan, deyir ki, ona mehriban olun, sən Allah, atası məndən uzaq olsun. Bu mehribancılıqdan danışmır ki, indi qışqıracaq, dalaşacaq, mən də ona mehriban olun, sən Allah bunun xatası şəri məndən uzaq olsun. Bu mənada yox, bu mənada mehribancılıqdan yox. Ata ailə başçısı olsun, amma mehriban ailə başçısı olsun. Başçılıq statusunda olsun. Ailədə dava yoxdur, o deməkdir, yaxşı ailədir. Bəlkə kişi arvaddan, üzr istəyirəm, laf sadə deyirəm, qorxur, dava eləmir, deyə yaxşı, yox, kişi qadından nə də qadın kişidən qorxmamalıdır. Ya yaxud da ana atıya rəhm eləyə məsələn. Ana atıya rəhm eləyə, qadın kişiyə rəhm eləyə. Mərhəmət göstərə. Bu belə olmamalıdır. Ki, yazıq kişi. Daha ürəyin çox, çox qışqırdım bugün üstündə. Yazıqdır bugün, biraz ürəyin alın. Belə olmamalıdır. Bunlar fərqli yanaşma olmalıdır. Ata anaya, ana atıya ehtiram göstərməli, təvazökarlıq göstərməli, atanın qürurunu övladın yanında qorumalıdır. Ata isə övladları anaya məhəbbətə dəvət eləməlidir. Və uşaqlar sevgi səbəbindən anaya itayət eləməlidir. Ana da uşaqları ata müqabilində təvazökar olmağa dəvət eləməlidir. Uşaqlar anaya məhəbbətə görə itayət eləməlidir. Ataya təvazökarlığa görə. Atanın əzəməti, ananın məhəbbəti uşaqda olmalıdır uşağın qəlbində. Anaya itayətlə ataya itayət fərq eləməlidir. Fərqli səbəblərdən olmalıdır. Ana uşağa deməlidir, oğlum, qızım, aton narazı olsa, dünyanın harasına getsən, səfərin günah səfəridir. Haram səfərə getmirsən. Bunu ana deməlidir. Bu olsa ailədə uşaq vilayətə tabi olacaq. Ata da anaya məhəbbət göstərməsə, uşaq imamı tanımayacaq. Necə? Hədis deyirəm İmam Rızadan. İmam Rıza aleyhissalam, hədis deyir imamət haqqında. Bəlkə də imamət haqqında ən geniş hədisdir bu. Buyurur ki, Əl-imamu Əl-əminur rəfiq. İmam əmanətdar bir dostdur. Əmanətdar bir dostdur. Vəl-vələdü şəfiq. İmam şəfqətli atadır. Qəribə hədisdir bu. Şəfqətli atadır. Vəl-əxu şəqiq. İmam candan keçən qardaşdır. Kəl-ummil bərrəh. Bilvələdis-səğir, imam yaxşılıq, mehriban ana kimidir, ana kimi, körpə uşağına, südəmər uşağına, ana necə mehribandır? İmam da belədir, gəh ata deyir, gəh qardaş deyir, gəh ana deyir,